Azad Azərbaycanda ATV xəbərə baxırsınız. Hacı Qabulda ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı-Qazax yolunun rayonun Padarçöl kəndindən keçən hissəsində Vasif Əzimovun idarə etdiyi Chevrolet markalı avtomaşının qarşısı ilə hərəkətdə olan KAMAZ markalı yük maşınına çırpılıb. Nəticədə minik avtomobilində olan sərnişinlər, Yevlax rayon sakinləri 34 yaşlı İlkin Həsanov, 51 yaşlı Rafail Babayev və Ağcabədi rayon sakini 46 yaşlı İlkin Ağayev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar təcili tibbi yardım maşını ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb, faktla bağlı araşdırma aparılır.